Mayın 15-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Bakı Ekspo Mərkəzində 25-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi, World Food Azərbaycan və 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı, Kaspian Agro sərgiləri ilə tanış olub. Kənd Təsərrüfatı Naziri İnam Kərimov və Kaspian Event Organizer şirkətinin regional direktoru Edvard Starxan dövlətimizin başçısına sərgilərlə bağlı məlumat verdilər. Bildirildi ki, dünyanın 32 ölkəsini təmsil edən 440 şirkəti, eləcə də 11 milli və regional qrupu bir araya gətirən bu ilki sərginin ekspozisiya sahəsi ötən illə müqayisədə 20% artıb. Artım iştirakçıların sayında da qeydə alınıb. World Food Azərbaycan və Kaspian Agro sərgilərində Azərbaycanla yanaşı Litva, Rusiya, Sloveniya, Ukrayna, Xorvatiya və digər ölkələri təmsil edən şirkətlər də yer alır. Bu il İtaliya, Türkiyə və Şri Lanka sərgidə milli stendlərlə çıxış edirlər. Ənənəvi olaraq, sərgidə Rusiyanın Başqırdistan, Penza, Kabarda-Balkar kimi regional qruplarda iştirak edir. Prezident İlham Əliyevə aqrar məşğulluğunun artırılması layihəsi barədə məlumat verildi. Sərgidə Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi və Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi də fəal iştirak edir. Ümumilikdə isə sərgilər BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, ASPROMU, Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyası, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin dəstəyi ilə keçirilir. Bu il World Food Azərbaycan sərgisi 25 illik yubileyini qeyd edir və bu sahənin regionda hərəkət verici qüvvəsinə çevrilib. Sərgi 25 illik uğurlu fəaliyyət ərzində dünyanın 40-dan artıq ölkəsini təmsil edən 2137 şirkəti bir araya gətirib. Nəticədə bu şirkətlərin çoxu Azərbaycanda uğurlu biznes qurub. Ənənəvi olaraq, sərgidə Made in Azərbaycan brendi altında geniş çeşiddə qida, o cümlədən ət və süd məhsulları, çay, bal, şirələr və milli istehsalçıların digər məhsulları təqdim olunur. Burada eyni zamanda suvarma sistemləri, istixanalar və heyvandarlıq təsərrüfatları üçün avadanlıqlar, yem və toxumlar, kənd təsərrüfat texnikası, baytarlıq preparatları, laboratoriya qurğuları və digər avadanlıqlar nümayiş olunur.